Amerika səsinin nefrində Bayram İskəndərovdur. Günün əsas xəbərləri. Çin ilk dəfə Marsa kosmik aparatını endirir. İsrailin Qəzzaya hava zərbələri davam edir. BMT-nin Təhdidləri Şurası İsrail və Fələstin qarşıdurması ilə bağlı təcili yığıncaq keçirib. İndi isə daha ətraflı. Mayın 17-ci -si səhər İsrail ordusu Qəzza şəhərinə yenidən hava zərbələri endirib. Hədəflərdə Həmasın istifadə etdiyi tunellər və bir neçə komandirə məxsus evlərin olduğu bildirilir. Hücumlar bazadır İsrailin baş naziri Benyamin Netanyahunun Qəzzaya ölümcül hava hücumlarına dərhal son verməyi planlaşdırmadığı barədə şərhlərindən sonra həyata keçirilib. Netanyahu bunu İsrail ilə Həmas arasında ən ölümcül gün, İsrailin reaktiv qızılarının 3 binanı dağıdaraq azı 42 nəfəri öldürdüyü gün deyib. Bəzadır cünün səhər Həmas Qəzzanın mülki vətəndaşlarının yaşadığı bölgələrdən İsrailin mülki bölgələrinə raket atəşinə tutub. Raketlərdən biri Yahudların Şavvat mərasimi günü axşam ibadətlərindən bir neçə saat əvvəl Cənub şəhəri Aşkelonddakı bir sinagoga düşüb. Xəsarət alanlar barədə məlumat verilməyib. Mayın onunda döyüşlər başladığı gündən bəri Həmas Qəzzadakı mülki bölgələrdən İsrailin mülki bölgələrinə doğru raket atıb. Yahudilərin Şavot tətil axşam xidmətlərindən bir neçə saat əvvəl Cənub şəhəri Aşkelonda bir sinagoq vurulub. Xəsarət alanlar barədə məlumat verilməyib. 58-i uşaq, 34-ü qadın olmaqla azı 197 Fələstinli öldürülüb. Həmçinin raket hücumları isə 1-6 yaşlı uşaq olmaqla azı 10 İsrailini öldürüb. ABŞ Dövlət Katibi Anthony Blinken İsraillə Yordan çayının Qərb sahilı və Qəzzadakı qarşıdurmanın dayandırmaq yollarını müzakirə etmək üçün bazar günü Misir, Qətər, Pakistan, Səudiyyə Ərəbistanı və Fransadakı kəmkərlərinə zəng edib məvzunu davam etdiririk. Mayın 16-sında BMT-nin Təhlükəsizlik Şurası İsrail və Fələstin qarşıdurması ilə bağlı təcili yığıncaq keçirib. BMT-nin baş katib Antoña Guterres tərəfləri dərhal atəşəsə çağırır. Birləşmiş Millətlər Təşkilatının baş katibi Antoña Guterres döyüşlər dayandırılmalıdır, dərhal dayandırılmalıdır deyə Təhlükəsizlik Şurasının onlayn keçirilən iclası zamanı bildirib. Bir tərəfdə raket və mina atandan, digər tərəfdə isə hava və artilleriya bombalarının istifadəsindən dayandırılmalıdır. Bütün tərəflərdən bu çağırışa riayət etmələrini xahiş edirəm, deyə o əlavə edib. O, Birləşmiş Millətlər Təşkilatının mənasız qan tökülməsi, terror və təlaffut dövrünün bitirilməsi üçün dərhal atəşkəsə nail olmaq yolunda hər bir tərəflə fəal şəkildə çalışdığını deyib. Bütün tərəflər beynəlxalq humanitar hüquqa və beynəlxalq insan hüquqları qanununa hörmət göstərməlidir. Müqəddəs yerlərdə status quo-nun qorunmalı və buna hörmət edilməlidir, deyə baş xətib qeyd edib. UNICEF son bir həftə ərzində ölənlər arasında 55 Fələstinli və 2 İsrailli uşağın olduğunu da bildirib. Çin, Norveç və Tunis təhlükəsizlik şurasının nadir görülən iclasına dəvət edilib. Çinin xarici işlər naziri Wang Yi məclisin sədri olaraq iclasa rəhbərlik edib. Başuşun BMT-dəki səfərliyində Tomas Greenfeld Vaşinqtonun mövcud eskalasiyaya son qoymaq üçün diplomatik kanallar vasitəsilə yorulmadan çalışdığını deyib. O, prezident Joe Bidenin şənbə günü həm İsrail baş naziri Benjamin Netanyahu həm də Fələstin müxtəriyətinin prezidenti Mahmud Abbasla danışdığını bildirib. ABŞ Dövlət Katibantiin Blinken İsrail və Fələstin rəssilərindən əlavə bölgə liderlərilə də ünsiyyətdə olub. Digər şura üzvləri döyüşlərin dərhal dayandırılması və tərəflərin iki dövlət variantının həlli yoluna xələl gətirən hər bir addımdan çəkinməyə çağırıb. Lakin əsasən tərəflər gərginliyi azaltmaq üçün heç bir addım atmayıb. Nə üçün Fələstinlər tərəfindən törədilən zoraçtılıqlar terrorizm və İsrailin isə törətdiyi zoraçtılıqlar isə özünü müdafiə hesab edilir deyə Fələstinin xarici işlər naziri Riyad Əl-Maliki sual edib. İsrailin BMT-dəki səfəri Qladerdan həmçinin Fələstin prezidenti Mahmud Abbasın seçkilərə təxirə salmaqla onu Yerdançayın Qərb sahilində gücə ələ keçirməsinə mane olması ilə mövcud münaqişəni provokasiya etməkdə günahlandırıb. Çin Milli Kosmik İdarəsi ilk dəfə olaraq uğurlu şəkildə Marsa kosmik aparat endirdiyini xəbər verir. ABŞ-ın ardından Çin də artıq özü yerən roverlə Marsda tədqiqat aparacaq. Xəbər verilir ki, Tianwen 1 kosmik gəmisinin enmə modulu mayın 15-də gecə Marsın şimal yarımkürəsindəki Utopia düzəninin cənub hissəsində avtomatik olaraq enib. Məlumatda həmçinin bildirilir ki, modulun göstərsəsində Çinin Marsda ilk özü yeryən zərunq aparatı da var. 240 kq ağırlığında 6 təkərlidir bu özü yerən qurğunun 92 gün Marsda işləyəcəyi vurğulanır. Marsa endirilən aparat 2 optik və 1 multispektral kamera, metroloji stansiya, torpaq analizatoru, georadar və maqnitometrlə təchiz olunub. Rover günəş batareyalarının köməyi ilə özünün elektrik enerjisi ilə təmin etməli və təxminən 3 ilini orbitdə keçirməli lazım olan bir orbital zond vasitəsilə yerlə əlaqə qurmalıdır. Bununla çin başqa bir planetin səthinə çıxan dünyada 4-cü ölkə oldu. Xatırladığınız kimi 1970-ci ildə Sovet İttifaqı ilk dəfə olaraq Venera 7 kosmik gəmsəsi ilə yumşaq eniş etməyi bacarmışdı. ABŞ isə ilk uğurlu enişi 1976-cı ildə Viking 1 kosmik gəmsəsi ilə Marsa olub. Hazırda Marsda American Perseverance aparatı işləməkdədir. Bu kosmik aparat Marsa 2021-ci ilin fevralında enib. Abşev Dövlət Departamentinin illik beynəlxalq din azadlıqları hesabatını açıqlayıb. Hər il olduğu kimi bu ildə İran, Miyanmar, Rusiya, Səudiyyə Ərəbistanı və Çin dünyada din azadlıqlarının çoxu şəkildə pozulduğu ölkələr sırasında göstərilib. Dövlət katibi Antony Blinkenin bildirdiyi kimi, bu ilki beynəlxalq din azadlığı hesabatında Çinin Uyğur müsəlmanları sistemli şəkildə izləməsi və kütləvi halda həbs etməsi vurğulanır. Çin dinin ifadə edilməsini geniş miqyasda cinayət sayır və müsəlman uyğurları və digər dini və etnik azlıqların nümayəndələrinə qarşı insanlığa qarşı və soyqırım cinayətlərinə davam edir. Bu gün mən Çenqduda bidətçi dinlərin qarşısının alınması və onlara qarşı mübarizə üzrə mərkəzi aparıcı qrupun keçmiş ofis direktoru Yu Huyun'un insan hüquqlarının çoxlu şəkildə pozulması, xüsusilə də Falun Gong tərəfdarlarının özbaşına həbslərində iştirak etdiyini elan edirəm. Yuh Yuenin və onun ailəsinə Birləşmiş Ştatlara daxil olmaq qadağan edilir. Çin soyqırım və insanlığa qarşı cinayət iddialarını raddedir və peşə təhsil mərkəzləri vasitəsilə Sincanda ekstremizmə qarşı mübarizə apardığını bildirir. Lakin Dövlət Departamentinin yüksək səviyyəli rəsmisi Daniel Nadell Çinin bütün bölgəni faktiki olaraq açıq havada həbsxana çevirdiyini deyib. Dövlət katiboblinkin həmçinin İran və Rusiya kimi dini azlıqları hədəf alan digər ölkələri də qeyd edib. As well as In Nigeria. Nijeriyada məhkəmələr insanları küfrdə günahlandırmaqda davam edərək onları uzun müddət həbs və ya ölüm cəzasına məhkum edir. Hökumət hələ də 2015-ci ildə yüzlərlə Şii müsəlmanın qətliamına görə heç kimi məsuliyyətə cəlb etməyib. Səudiyyə Ərəbistanı dünyada xristiyan kilsəsinin olmadığı yeganə ölkə olaraq qalır, baxmayaraq ki, Səudiyyə Ərəbistanında milyonlarla xristiyan yaşayır. Yani Saudi Arabia. Authorities continued Blinken habelə Səudiyyə Ərəbistanını 2014-cü ildə İslamı təhqir etdiyi və Ərriyadın qəbul edilməsə hesab etdiyi dəbatlara təşviq etdiyi üçün 10 il həbs və inşallah cəzasını məhkum edilən Rauf Bədəvi kimi vicdan məhbuslarının azad etməyə çağırib. İnkişaf etməkdə olan ölkələr xəstəliklərin müəyyən edilməsində mühüm rol oynayan ultrasəs texnologiyalarının əldə edilməsində çətinlik çəkir. İndi Butterfly Network şirkəti bu problemi aradan qaldırmaq üçün smartfonlara qoşulmuş ultrasəs texnologiyasını təqdim edir. Kenyanın Nairobi şəhərində bu həmlə ilə qadın Butterfly IQ adlı cihaz sayəsində gələcəyi göz ilə görə bilər. Butterfly IQ dünyada ilk tək zondlu bütün bədən üçün nəzərdə tutulan ultrasəs sistemidir. 2000 dollarlıq bu cihaz həm iOS, həm də Android mobil cihazlarla işləyir və real vaxtda tibbi görüntüləri üzə çıxarır. Xəstəni testə göndərmək əvəzinə özün testi cibindən çıxarırsa. Butterfly Dünya Bankı qrupu və istehlakçı texnologiyası assosiasiyasının birgə təşəbbüsü olan Qlobal Texnologiya müsabiqəsində İqtisadi Səhiyyə üzrə 17 qəlibindən biri olur. Bu iki müsabiqədə diqqət Afrikanın şərqində səhiyyə xidmətlərinə çıxış artırmaqın hər yollarına yönəlib. Butterfly-dan öncəki model oydu ki, bizə bir ultrasəs cihazı var idi və biz onu taksi ilə bir klinikadan digərinə aparırdıq. Milli səmmanki Nairobada qeyri-rəsmi yaşayış yerlərindəki sağlamlıq klinikaları şəbəkəsi Access Africa-nın təsisçisidir. Onlar ötən payız Butterfly ünüsü naqdan keçirməyə başlayıblar. Manki deyir ki, Butterfly ününün tel rəhbər özəlliyi böyük dəşikliklərə gətirib çıxarıb. Zaten you, bir həkim yardımçısı ilə görüşür və həmin həkim yardımçısı cihazla ona xidmət göstərir. Bizim digər tərəftəki ekspertimiz də əldə olan görüntüləri təhlil edir. Manki deyir ki, bu cihaz tibb işçilərinə daha çox iş görməyə yardım edib. Amma o eyni zamanda hələ öyrəniləcək çox şeyin olduğunu da söyləyir not chains Ultrasonus müayinəsində müdaxilələşməyə və ya radioloq olmayan insanlar var. Ona görə də biz təlimlərə böyük sərmayə qoymuşuq. Doğru zamanda anomaliyanın yüksək olduğu Kenya-da buna böyük ehtiyac var. Lakin eyni zamanda bu vəziadların 90% yaxşı təhlil və yaxşı ultrasəs müayinəsi ilə müəyyənola bilər. Bu pasiyentlər üçün bu daha aydın və sağlam gələcəyə pəncərədir. Bu gün dünyaya baxdıqsa çatdıracaqlarımız bu qədər. Amerika səsinin əfrindən mən Bayram İskəndərov sizə nə sağlaşıram. Hələlik.